Bu dəfə tarix yazan qəhrəmanlarımızın ailələrində yaşanan sevincli hadisədən danışacağıq. Tələbə adını qazananlar arasında şəhid övladlarının və yaxınlarının olduğunu görmək xüsusi sevinçlidir. Çünki onlar həm də ataları və ya həyat yoldaşlarına verdikləri sözə sadiq qalaraq ali təhsilə yiyələnmək hüququ qazanıblar. Vətən müharibəsi şəhidi Fariz Həsənovun tələbə adını qazanmış həyat yoldaşı sevincini ATV Xəbərlə bölüşüb. Mahmud Rövşənoğlunun reportajında bugün tələbə adını qazanan şəhid övladlarından da bəhs olunur. Bir qızın ali təhsil alması gələcəkdə bir nəslin təhsil alması deməkdir. Vətən müharibəsi şəhidi Fariz Həsənovun həyat yoldaşı Əzizə Həsənova məhz bu fikirlə ali təhsilə üstünlük verib. Onun ali təhsil alması həm də həyat yoldaşının ən böyük arzusuydu. Bugün onun da ruhu şaddı. Əzizə Həsənova 28 yaşında tələbə adını qazanıb. Mən ona görə sevindim ki, Farizin istəyi idi bu. Ən böyük arzusuydu ki, mən ali təhsil alım. Kədərlənirəm ona görə ki, özü olmadı, cismən olmadı. Yəni, ruhən görür, bilirəm, mənim yanımdadır. Çünki o mənim hər məqamımda, hər anımda mənim yanımda oldu. Dar günümdə də ayağım oldu. Hər iki məqamda sevinirəm ki, ən azından tələbə adını qazandım bu yaşımda. Azərbaycan ordusunun çavuşu Fariz Həsənov Axstafa rayonunun Dağ Kəsəmən kəndindəndir. Vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Ölümündən sonra vətən uğrunda döyüşdə fərqlənməyə görə və Füzulinin azad olmasına görə medalları ilə təltif edilib. Bizim canımızın yanında o qədər də fəxr edirik onun. Çünki bu bizim fəxarət yaramızdır. Yəni bu acı ilə, bu acının acı hissəsindən yox, qurur verici hissəsindən təskinlik tapıb, təsəlli tapıb yaşayırıq. Yəni çünki biz şəhid xanımları güclü olmağa məcburuq, çünki bizim şəhidimizin əmanətləri var. Tələbə adına sevinən şəhid övladlarından biri isə 2020-ci il Tovuz döyüşlərinin şəhidi Mayor Anar Novruzovun qızı Firuzə Novruzovadır. Atamın iki arzusu var idi. Birincisi, Qarabağda Azərbaycan bayrağını dalğalandığını görmək və mənim tələbə adını qazanmam idi. Təəssüf ki, iki arzusu onun şəhadətindən sonra gerçək oldu. Daha öncə başqa ixtisasa yiyələnmək istəsəm də, Tovuz döyüşündən və 44 günlük vətən müharibəsindən sonra fikrim dəyişdi. Atam və onun kimi tarix yazan igidlərin qəhrəmanlıqlarını gələcək nəsillərə öyrətmək üçün tarix müəllimliyi seçdim. Firuzə Novruzova atası sağkən ona verdiyi sözünü reallaşdırdı. İndi isə o, tarix yazan qəhrəmanın qızı olaraq ən yaxşı tarix öyrədən müəllimlərdən biri olmaq arzusundadır. Bugün tələbə adını qazananlar arasında milli qəhrəman general-mayor Polat Həşimovun qızı Aybəniz Həşimova, vətən müharibəsi şəhidi baş leytenant Azər Şəmilovun oğlu Fədayət Şəmilov da var. Tələbə adınız mübarək, tarix yazan qəhrəmanların yadigarları. Mahmud Rövşənoğlu, İsa İsmailov, ATV Xəbər.